Bakının Binəqədi rayonunda ölüm hadisəsi baş verib. Kanal 10 TV APA istinadən xəbər verir ki, hadisə Biləcəri qəsəbəsində qeydə alınıb. Belə ki, Bəylərov İldırım Kamaloğlu idarə etdiyi Mercedes markalı mikroavtobusla Gəncədən Bakıya sərnişin gətirib. O, sərnişinləri Biləcəri dairəsində düşürərkən qəfil nəqliyyat vasitəsinin mühərrik hissəsində tüstülənmə baş verib. Sürücü ətrafdan su tapıb gətirərkən yerə yıxılaraq can verib. Dərhal hadisə şahidləri təcili tibbi yardım xidmətinə müraciət edib. Həkimlər onun artıq ürək tutmasından öldüyünü bildiriblər. Əraziyə Binəqədi rayon polis idarəsinin 6-cı polis şöbəsinin və Binəqədi rayon prokurorluğunun əməkdaşları cəlb edilib. İldırım Bəylərovun dəqiq hansı səbəbdən öldüyü ekspertlər tərəfindən araşdırılır. Kanal 10 TV, Bakı.